Milli burjuaziyanın yaranması əslində Şərqi Neft Demokratik Cumhuriyyətinin qurulmasının da təməl prinsiplərindən biri idi. Azad və tənqidi ruhlu mətbuat, ilk Avropa düşüncəli teatr və milli düşüncəni ehtiva edən siyasi düşüncənin də maliyyəsini ödəyən milli burjuaziya nümayəndələri idi. O dövrün demək olar ki, bütün siyasətçiləri neft xudaların, milli misanatların hesabına təhsil almışdı. Belə misanatlardan biri də Bakının Biləcəri kəndində kasıb samançı ailəsində doğulmuş Ağa Musa Nağıyev idi. Onun uşaqlığı ağır keçmişdi. 6-7 yaşından hər səhər doğulduğu kəndin bazarına gəlib, yaşlı qadın və kişilərə yük daşımaqda köməkliyə edərdi. Buyurulan yerə gedib, əlindən gələn işin qulpundan tutardı ki, çox uşaqlı ailəsinin çörək pulunun çıxarılmasında iştirakı olsun. Ağa Musa Nağıyevin neft milyonçusu olmasında elə də böyük bir sir yoxdu. O, Murtuza Muxtarov kimi neft cihazlarını araşdıran bilik yiyəsi də deyildi. Hacinski kimi ali təhsil alıb, Bakı bulvarının çertyojlarını da çəkməmişdi. O da dövrün bir çox milyonçuları kimi borca xərcə şərikli kiçik bir torpaq sahəsi almışdı. Hamı kimi torpağı nisiya pula qazdırıb, qazılan quyulardan neft çıxmasını arzulamışdı və Allahı ona bu hədiyyəni eləmişdi. Elə məsələ də bundadır. Allah adamı hərdən pulla da imtihan edir və Ağa Musa Nağıyev bu pul imtihanından üzü ağ, alnı açıq çıxa bilmişdi. Onun bu gündə Bakıda istifadədə olan 100-ə yaxın inzibati mülkü var və bu mülklər bu gündə millətin ixtiyarındadır. Deyirlər ki, Ağa Musa Nağıyev qəribə adam olub. Bəziləri onu simic adam kimi də xarakterizə edir. Bu qədər bina tikdirmiş, Bakının ən gözəl mülkü olan İsmailiyyə binasının sahibi olan Nağıyev görəsən nədən simic kimi ad çıxardı? Oğlu İsmail vərəm xəstəliyinə tutulanda onun xaricdə müalicə olunması məsələsi gündəmə gəlir. Ölümsüzlüyə inanan Nağıyev cavan oğlu İsmailı xaricə müalicə olunmağa göndərmir və İsmail cavan ikən elə bu xəstəlikdən ölür. Bəlkə buna görə ona simic deyirlərmiş. Amma heç kəs bilmir ki, Ağa Musa Nağıyev oğlunu müalicə elətdirmək üçün Almaniyadan Bakıya 3 məşhur həkim gətirmişdi və hər gün Buxara əmirinin ona hədiyə elədiyi qızıl amuleti oğlunun başına öz əli ilə fırladıb onun qada balasını çıxarmağa çalışırdı. O simic adam deyildi, amma israfçı da deyildi. İsmin nə oldu? Bir gün Ağa Musa Nağıyev özünə ekonom götürmək fikrinə düşür. O dövrün ekonomları neft xudaların evlərini və işlərini az xərclə idarə edən adamlar idilər. Daha çox da bu adamlar ya Alman ya da Avropa yahudiləri olardı. Əslində bu adamların çoxu möhtəkirlər idi. Əllərinə pul düşmüş, avam milyonçuları aldadıb yaxşı pul qazanırdılar. Belə Almanlardan birini xeyli dindirəndən sonra Nağıyev ekonom olacaq cənab Weinstock-a tənbəki təklif edir. Artıq kağıza bükülmüş tənbəkini əlinə alan Alman, mizin üstündə olan kibritlə tənbəkini alışdırmaq istəyir. Bunu görən Nağıyev ayağa qalxıb deyir. Yox, cənab Weinstock, bizim üçün tutmaz. Mənə görə cənab Nağıyev, mən ki, sizə dünyanın üç ölkəsindən zəmanəki az göstərdim. Mən kağız zaddan buram, atamadan. Gördün də, tənbəkini yalan şalman yandırmadım. Səndən mənə ekon olmadım. Ha? Bu da biz, bir dalma. Pul əxlaqı anlayışı, əxlaqlı pul adamlarına aiddir. Var dövlət insanı əsir edir. Nağıyev
halal zəhməti ilə qazandığı pulunun əsiri deyil, sahibi olub. Bu adam haqqında onun var dövləti, əli qısıqlığı, tikdirdiyi binalar, xəstəxana və inzibati mülklər haqqında çox danışılıb. Biz bu filmdə onun həyatının bəzi fraqmentlərini önə çəkməklə bu bacarıqlı insanın milli mədəniyyət örnəyi olmasını bir fakt olaraq sizə göstərmək fikrindəyik. Nağıyev bir tərbiyədir. Biz bu anlamda onu tanımadığımız üçün fikrimcə milli tərbiyə zəminində məlumatsızıq. Biz qərar vermirik, biz sadəcə olanı danışırıq. Milli maarifçilik tariximiz iki etapa bölünür. 1905-ci ilə qədər və ondan sonra. Ağamusa Nağıyev Azərbaycan tarixinə qurduğumuz ilk milli cümhuriyyətimizi maliyyələşdirən adam kimi düşməyib. Onun missiyası daha çox Azərbaycan coğrafiyasının, iqtisadi rifahının qaldırılmasına yönəlidir. Ümumiyyətlə, Bakı neftxudalarının siyasi anlayışları çox fərqli idi. Bəlkə də Rus çarizmi kontekstində bizim üçün təhlükəli idi. Ağamusa Nağıyevin bir neçə kazinosu varmış. Hər gecə milyonların hərləndiyi bu kazinolarda öz xüsusi mizi arxasında oturan Ağamusa Nağıyev qumarda uduzmuş varlı balalarına, torpaq və mülk sahiblərinə oynamaq üçün faizlə borç pul verərmiş və ya onların əmlakını çox ucuz qiymətə əllərindən alarmış. İslamın haram buyurduğu faiz qadağasına məhəl qoymayan Nağıyev bu minval ilə milyonlara sahib olur. Bir gün onun Nobel qardaşları ilə torpaq sahəsi üstündə çəkişən İnjiner Hacinski ilə faiz üstündə bərk mübahisəsi düşür. Nağıyev üzünü Hacinskiyə tutub deyir, atam atam, necə olur? Allah yahudilərə, almanlara qənim olmur, mənə olur. Onların bütün işi gücü faiz üstə deyil. Hardan tanka gəlirsə, müsəlmanın işi ora qadağa qoymaqdır. Bunu biz eləmirik, başa düş. Bizi aldadıb malımıza sahib çıxırlar. Mən o qədər davam deyiləm ki, əlim yandıda olan Mirzəbəyovun qumarda uduzduğu mülkünü baha qiymətə alam. Ona indi pul lazım deyil, mən ona pul veririm də. Pisliyə eləmirəm ki, nə olsun ki, sabah pulumu geri alanda faizimi də alacam. Burada nə var ki? Hacinski, mənim sənə sözüm yoxdur daha. Stalin Nağıyevin bu inatkarlığına məhtəl qalır. Səhərdir. Çapqınçılar bir şey əldə etməyəcəklərini anlayıb Nağıyevi zirzəmidə tənha qoyub aradan çıxırlar.
Nağıyev boş şəhər küçələri ilə muğam oxuya-oxuya geri qayıdır. Ağamsa Nağıyev inad və əqidəli adam idi. Havayı pul qazanmaq istəyənləri sevməzdi. Onun bir ziyalıya verdiyi dərs bu mənada oğurlandığı fakt zamanı özünü sakit və mərd aparmasından daha ibrət amizdi. Lütfi bəy məndən borç pul istədi. Mən də vermədim. Ona görə gedib qəzetədə yazıb ki, güya mən xəsisəm. Xub, olsun. Lütfi bəy, sənin başına bir oyun açaram ki, dəymişin dura-dura kalın düşər. Atam-atam, Frəngin ziyalısı xalqını havayı xidmət edir. Amma bizim ziyalılar fikri, zikri pul qazanmaqdır. Yaxşı, atam-atam, bu şəhərdə bu binaları, xəstəxanaları, teatraları sən tikibsən, yoxsa mən? Aybi yoxdur. Belə elə, Lütfi bəy sabah çay içməyə dəvət elə. Deyinən ağa əmr elədi ki, bankdan pul çıxardacaq. Yaxşı, al bu çəki də, get Rus bankından 100 min pul çıxar. Başda. Mənəm xəsis, sənin gözündən gəlsin mənim elədiklərim. İndi mən sənə göstərirəm xəsis kimdir. Heç ayıb yoxdur. İndi görərsən, mən nə eləyirəm, baxasan. Oho, çəkəlim, Buna hayfın gəlmir. Gəlir, hayfim gəlir. Niyə gəlmir? Bunu qazanmaq üçün əziyyət çəkmişəm mən. Başa düşürsən? Sonda niyə yandırırsan? Sənə dərs olmaq üçün. Pulu qazanmaq, xərc demək hər adamın işi deyil. Pulu hiss eləmək lazımdır, oğlum. Pul əxlaqlı adamları sevir. Sən də işləyərsən, pul qazanarsan, sonra da mənim kimi oturub, bax pulları beləncinə yandırarsan. Başa düşdün, heç kəsdən pul istəmə. Əxlaqın olsun. Bu binada müsəlman xeyriyyə cəmiyyəti yerləşərdi. Erməni-müsəlman savaşları zamanı müsəlmanlar Rus və erməni basqınçılarından bu binada gizlənərdi. Bu binanın yiyəsi olan Nağıyev də əlində silah küçədə qazılmış səngərdə Qoçu Nəcəfqulunun başçılığı altında ermənilərlə atışırdı. Ağamusa Nağıyevin tikdirdiyi İsmailiyyə binası müsəlman xeyriyyə cəmiyyəti adı ilə erməni-türk savaşlarında bütün Bakı cəmaatının sığındığı məkan olub. Onun tikdirdiyi xəstəxana bu gün də səhiyyə sistemimizin ən dəyərli mərkəzlərindən biridir. Onun mülklərindən yararlanıb tikdirdiyi binalardan istifadə edirik. Bəs görəsən, nəyə görə onun adı xəsis kimi çıxıb? Bu tarixi paradoksu mənfi PR-la da cavablandırmaq olar. Bəd fikirli adamların şəri kimi də. Bütün bu deyilənlər əlbəttə ki, sadəcə deyilənlərdir. Ağamusan Nağıyev isə faktdır. Azərbaycan tarixinin ayrılmaz və danılmaz bir hissəsidir. Nuri Paşanın Bakıya təntənəli gəlişini qarşılayanlar arasında Ağamusa Nağıyev də vardı. Onun Çanaqqala savaşı zamanı türk qardaşlarımıza maliyyə yardım etməsi faktı da tarixdə mövcuddur. Bununla belə o qadını Liza ilə siyasətə qarışmamağa çalışırdı. Sonda isə gürcü əsilli olan Lizanın Nağıyevi bəhayi dininə yardım edirən bəhanəsi ilə gürcü bolşeviklərinə pul ötürməsi reallığı da üzə çıxmışdı. Kobanın Bakıdakı fəaliyyətinin də Lizanın himayəsi altında keçməsindən də bəzi tarixçilər yazır. Amma bu faktların heç biri hələ ki öz təsdiqini sənədlərlə tapmayıb. Bizim üçün Ağamusa Nağıyev ağadır. Ağanın isə nə etdiyi çox zaman şərqdə müzakirə olunmur. Əsas məsələ budur ki, o var idi və ondan sonra bizə mülklər, əməllər və çox böyük olan danılmaz bir ad qaldı. Ağamusa Nağıyev adı.